Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində Telekom ərazisinə yaxın belə bir çotaqlı kupçalı həyət evi satır. Biz hazırda evin həyətindəyik. Yəni bu evin zirzəmisidir. Bura həyətidir, darvazasıdır. Rahat maşın girir. 7 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. Bura sanitar qovşağıdır. Bütün aksesuarları qoyulub. Bura uşaq otağıdır. Ev iki daşdan tikilib. Bütün evin içərisində nə varsa hamısı qalacaq. Yəni pərdədir, mətbəx mebelidir, bura mətbəxidir, lüstrdir. Bu ikinci otaqdır. Döşəməsi laminatdır, kombisi var. Bura yataq otağıdır. Start qiyməti 84 min manatdır. Endirim olacaq. Diqqətinizə görə çox, çox sağ olun. Kanala abunə olmayı unutmayın.